Salam əziz şagirdlər və valideynlər, hər birinizi xoş gördük kanalımda. Bugün yenə İzə Nəşriyyatının 4-cü sinif monitorinqlərə hazırlıq kitabındakı tapşırıqlar sizinlə birlikdə həll etməyə davam edəcəyik. Artıq səhifə 64-dəyik. Monitorinq 6-nın riyaziyyat suallarını bugün həll edəcəyik. Baxırıq 31-ci suala. M və N nöqtələrinin yerləşdiyi koordinat cütlərini qeyd edin. Baxırıq, M bilirik ki, əvvəlcə X nöqtəsi, yəni aşağıdakı nöqtəni qeyd edirik, 1-dədir. Sonra Y nöqtəsi, yəni buradakı nöqtəni qeyd edirik, 2-dədir. 1, 2-dir M-in nöqtələri, N isə 3 və 3-dür. 1, 2, 3, 3, o da B variantındadır. Sonra 2-də deyir, hansı bənddə əks etmə təsvir olunmuşdur? Burada əks etmə deyil. Bu, bunun yer dəyişməsidir, yəni eyni şəkildə hər iki tərəfdə eyni hərfdir. Burada isə əks etmədir. Yəni güzgü əksi. Yəni biz bunu qatdalayanda bunun üzərinə bir-birinin üstünə düşməlidir. Bu da ancaq burada alınır. Burada yer dəyişmədir. Burada da yəni eyni şəkildə əks etmə deyil bunlardan. Deyir ki, ADM 137 dərəcə olarsa, MDB bucağının dərəcəsini tapın. Görürük ki, ADB açıq bucaqdır. Açıq bucağın dərəcəsi 180-dir. 180-dən buranı 137-ni çıxsaq, bizə lazım olan bucaq qalacaq orada. Ondan 7-ni çıxırıq 3, 7-dən 3-ü çıxırıq 4. Bizə MDB-ni soruşurdu, biz də buranı tapdıq 43 A variantı. Hansı şagirdin söylədiyi ədəd ən kiçikdir? Əvvəlcə rəqəmlərin sayına baxaq. Bu 6 rəqəmlidir, bu da 6 rəqəmlidir, bu da 6 rəqəmlidir, bu isə bu da 6 rəqəmlidir. Onda İlk ədədə baxırıq, bu 3 ilə başlayır, 4-lə, 3-lə, 3-lə. 4-lə başlayan böyükdür, təbii ki, bu olmayacaq, digərləri 3-lə başlayır. Keçir ikinci rəqəmlərinə baxırıq, burada 9-dur, burada 7-dir, burada 8-dir. Hamısından kiçik 7 olduğuna görə, deməli, Elbrusun söylədiyi ədəd ən kiçikdir, C variantı. Açılışı verilmiş fəza fiquru hansıdır? Görürük, burada 6 üzü var və hər biri kvadrat formasındadır və bu bilirik ki, kubun bütün üzləri 6 üzü olur və hamısı da kvadrat formasında olur. Ona görə də bu kubun açılışıdır. Verilmiş kubların öndən görünüşü hansıdır? Oxla da göstərib. Yəni biz bu tərəfdən baxsaq necə görəcəyik? Hündürə doğru burada ən ortada 1, 2, 3 hündürlüyə doğru kub görəcəyik. Solunda bir ədəd kub görəcəyik. Sağında isə 2 kub görəcəyik. O da B variantındadır. 37-yə baxırıq. CDB 40 dərəcə olarsa ADC-ni tapın. Bizə buranı veribdir və buradan bura görürük ki, açıq bucaqdır. Buranı tapmaq üçün yenə nə edəcəyik? Açıq bucağın dərəcəsindən, yəni 180-dən çıxacaq 40-ı. Bizə lazım olan yeri tapacaq ki, 140-dır. Yəni ADC 140-dır, C variantı. Təsvir olunan açılışa uyğun kub hansıdır? A variantına baxırıq. A-da bu şəkil buradır. Bunun da yuxarısında bu var. Bunun yuxarısında bu olması üçün gərək burada bu şəkil olsun. Ulduz yox. Yəni onu qatlanmış təsəvvür etsə, ulduz bura düşə bilməz. A variantı ola bilməz qısacası. Keçirik B variantına. Bu şəkil buradır. Bu şəkil isə bunun bu tərəfində ola bilməz. Bunlar bir-birinin qarşı tərəfində olacaq. Yəni bu yuxarıdadırsa, bu aşağıda olacaq. B variantı da ola bilməz. C variantına baxaq. Bəli, biz elə A variantını izah edəndə dedik ki, dairənin yanında bu şəkil olmalıdır. Burada uyğun gəlir. Boş dairənin yuxarısında kvadratdır. Digər tərəfində isə digər dairədir. Ona görə C uyğundur. Bura baxaq. Bunun üzərində kvadrat olsa, ümumiyyətlə bununla boş xana ilə bu dairə bir-birinin yanında ola bilməz. Çünki aralarında bir şəkil var. Qarşı tərəflərdə olmalıdırlar bunlar bir-birinə. 39-a baxırıq. Şəkildə verilən fiqurun təpə nöqtələrinin koordinatları hansı bənddə doğru göstərilmişdir? A-nı tapaq əvvəlcə. A buradan gəlir 1-dən 4-ə. 1-dən 4-dür A-nın koordinatları. B-ni tapaq 4 və 2-dir. C isə 2 və 1-dir. Baxaq hansı variantdadır? 1, 4, 4, 2, 2, 1 A variantındadır düzgün cavab. 40-a baxaq.
MN 4 sm olarsa LN-in uzunluğu nə qədərdir? MN görürük ki, çevrənin radiusudur. LN də diametridir. Deməli, bizdən diametrini soruşur. Bilirik ki, bir diametr radiusun 2 qatına bərabərdir. Yəni, radius diametrin yarısıdır. Ona görə radiusu, yəni LN-i tapmaq üçün 2-yə vuracaq 4-ü. Bu da eləcə 8. C variantı. 41-ə baxaq. Radiusu 8 sm olan çevrənin diametri nə qədərdir? Yəni, bu da sualda elə bunun kimidir. Sadəcə biraz fərqli formadadır. Yenə diametri tapmalıyıq. Ona görə yenə 2-yə vururuq. 8-i 2-yə vuranda eləyir 16. D variantı. 108 dərəcəli bucaq necə bucaq adlanır? Kör bucaq adlanır. Çünki kör bucağın dərəcəsi 91-dən başlayır. Ən az 91-dir. Ən çox da 179-dur. Yəni, bunların arasında olan bütün bucaqlar kör bucaqdır. Bunları əzbər öyrənmək lazımdır. Bucaqların dərəcələrini məncə ən azı bir sual bucaqlardan düşəcək monitoringdə. 43-ə baxırıq. Mağazaya 3 həftədə cəmi 8000 kiloqram yağ almaq planlanılır. İlk həftə 2000 kiloqram, ikinci həftə ilk həftənin 2 qatı qədər yağ alınarsa, üçüncü həftə neçə kiloqram yağ alınmalıdır? İlk həftəni bizə verib 2000. Deyir, ikinci həftə ilk həftənin 2 qatı qədərdir. 2000-in 2 qatını tapırıq. İkinci həftə deməli 4000-dir. Üçüncü həftəni tapmalıyıq. Deməli, birinci həftə 2000-dir. Üzərinə gələk ikinci həftəni ikisini birlikdə tapaq. İkisi birlikdə eləyir 6000. 3 həftə birlikdə isə 8000 idisə, deməli qalan orada da üçüncü həftədəki olandır. Yəni 8000-dən də ilk 2 həftənin cəmini çıxacaq, 6000-i çıxacaq, qalacaq 2000. Deməli, bu da üçüncü həftə alınmalı olan yağdır. B variantı. 44-ə baxaq. İfadəsinin qiymətini hesablayın. Əvvəlcə mötərizəni hesablayırıq. Sonra 0, hər birinin sonunda 0 var. Hərəsindən bir 0-ı silsək, 22-ni 2-yə böləndə 11 edir. 11-i də 48-ə vurmalıyıq. Deməli, 48, yenə 48 toplasaq. 8, 12, 5, 528 C variantı. 45-ə baxırıq. Şəkildə hərəkətin hansı növü verilmişdir? Görürük ki, eyni şəkildə əksi deyil bunun. Ona görə bunu deyəcək sürüşmə. Yer dəyişmə də demək olar. Yəni, sürüşüb gedib burada. Yerin dəyişib qısacası. Amma necədirsə elə qalıbdır. Ona görə bunu məncə müəyyən etməyə asandır. 46-ya baxaq. Şəkildəki ABCD bucağının dərəcə ölçüsünü tapın. Baxırıq ki, B-ni yazmayıb, B burada olmalıdır. Baxırıq ki, ABC düz bucaqdır və düz bucağın dərəcəsi 90-dır və 2 yerə bölünür. Burası 48-dirsə, bizdən buranı soruşursa, 90-dan 48-i çıxaraq tapacaq. Ondan 8, 2, 8-dən 4, 4. 42 B variantı. 47-yə baxaq. Dairələrin üzərindəki rəqəmlərin hər birindən bir dəfə istifadə etməklə yaranan ən böyük 4 rəqəmli ədəddən ən kiçik 4 rəqəmli ədədi çıxın. Ən böyüyü tapmaq üçün böyükdən kiçiyə doğru yazırıq. 5, 4, 3, 1. Ən kiçik yazmaq üçün kiçikdən böyüyə doğru yazırıq. 1, 3, 4, 5. Və çıxın deyir, çıxırıq. 11-dən 5, 6. Burada 2 qalıb. 12-dən 4 çıxırıq, 8. Burada 3 qalıb. 3-dən 3, 0. 5-dən 1, 4. 4086 C variantı. 48-ə baxaq. Radiusları 5 cm olan çevrələr verilmişdir. AB parçasının uzunluğunu tapın. Burada görək neçə dənə radius var. Bax, bu bir radius. Bu ikincisi, bu da üçüncüsü. Deməli, bu AB parçası 3 dənə radiusdan ibarətdirsə və radius da 5-ə bərabərdirsə, 5-i 3-ə vururuq. Cavabı tapırıq ki, 15-dir. A variantı. 49-a baxaq. DBC 23 dərəcədirsə, yəni bura, ABD neçə dərəcədir? Yenə bu işarədən görürük ki, ABC özü düz bucaqdır. Yəni 90 dərəcədir və 2 yerə ayrılıb 90-dan 22 çıxsa, bizə lazım olan bucağın dərəcəsini tapacaq. Bu deyilir 67 C variantı. 50-yə baxırıq. Olarsa çevrənin daxilinə verilmiş bərabər tərəfli ADC 3 bucağın perimetrini tapın. Deməli, bizdən göstərir ki, BC 6-dır. BC radiusdur. Yəni, AC-nin yarısıdır. AC-ni tapmaq üçün, yəni diametri tapmaq üçün, yəni 3 bucağın bir tərəfidir həm də bu. Tapmaq üçün 6-nı 2-yə vururuq. Bu eləyir 12.
Və bizə deyir ki, bunlar bir-birinə bərabərdir. AC AD-yə, o da DC-yə. Yəni bərabər tərəflidir üçbucaq. Bir tərəfi 12 tapdıq. Deməli, perimetrini tapmaq üçün 12-ni 3-yə vururuq. Bu deyilir 36. D variantı. 51-ə baxırıq. Asiman evdən çıxıb 2 vahid yuxarı, 2 vahid sola, 3 vahid aşağı getsə hansı məkana çatar? Ev buradadır. Buradan çıxır. 2 vahid yuxarı gedir. 1, 2. 2 vahid sola gedir. 1, 2. 3 vahid aşağı gedir. 1, 2, 3. Deməli, çatdı məktəbə. C variantı. 52-yə baxaq. Verilmiş bucağın ölçüsü aşağıdakılardan hansı ola bilər? Görürük ki, baxanda görürük ki, bu iti bucaqdır. Yəni kiçikdir. Və bu iti bucaqdırsa, dərəcəsi 90-dan az olmalıdırsa, burada 90-dan kiçik yalnız A variantındadır. 30 dərəcə. 53-ə baxırıq. Hansı fəza fiqurunun açılışında 3 bucaq yoxdur? Bu piramidadır. 5 bucaqlı piramida. Ümumiyyətlə, bütün piramidaların yan üzləri 3 bucaq olur. A variantı da, C variantı da piramidadır. Şəkildən də görürük. Əslində, şəkili verilsəm, tapmaq daha asandır. Görürük burada 3 bucaqları, burada da 3 bucaqları görürük. Həmçinin bu da 3 bucaqlı prizmadır. Burada da 3 bucağı görürük. Amma kuboidin açılışında 3 bucaq olmur. D variantı. Şəkildəki bucağın düz bucaq olması üçün neçə dərəcə çatmır? Düz bucaq 90-dır. Bu bucaq isə 35-dir. 90-dan 35-ə çıxıb tapırıq ki, 55 dərəcə çatmır. B variantı. 55-ə baxaq. Hansı şəkildə şüa təsvir olunmuşdur? Şüanın bilir ki, bir tərəfi məhdud olur, digər tərəfi açıq olur. O da A variantında verilibdir. 56-ya baxırıq. K, L, M kimi işarə edilən bucaq hansıdır? K, L, M elə kör bucaq, bu sözü oxumalı, əsas budur elə. Kör bucağı soruşur qısacası. Burada olsa da hamısı K, L, M ilə işarə olunubdur. Yox, bir dənə bu fərqlidir. Bu L, M, K-dır. Budur onda. Həm bu da kör bucaqdır, bu da kör bucaqdır. Amma bizə deyir K, L, M kimi işarə edilsin. Ona görə C variantını seçirik. Burada çünki hərflər fərqlidir. L, M, K-dır burada. Lap buradan oxumaq istəsək də yenə K, M, L olur. L, M olmur. 57-yə baxırıq. 360 dərəcənin 5-dəki hissəsi hansı növ bucağın dərəcə ölçüsünə uyğundur? 360-ın 5-də 2-sini tapmalıyıq. 5-ə bölüb 2-yə vururuq. 5-ə böləndə 72 edir. 72-ni də 2-yə vursaq 144 edir. 144 90-dan böyük, 180-dən kiçikdir. Bayaq dedik ki, bu kör bucağın dərəcəsinə uyğundur. Burada da ona görə C-ni seçirik. İzzə nəşriyyatının riyaziyyat suallarını çox sevən Xalidin həftəlik işlədiyi sualların qrafiki verilmişdir. Qrafikə əsasən 58, 59, 60-cı sualları həll edin. Xalidin ən çox sual işlədiyi həftə neçənci həftədir? Təbii ki, buradan görürük ki, 4-cü həftədir. Burada nə isə hesablamağa ehtiyac yoxdur. Yazırıq 4-cü həftə. Sonra Xalid 3-cü həftə 13 dəfə daha artıq sual işləsəydi, neçə sual artıq işləmiş olardı? 3-cü həftəyə baxırıq, 300 sual həll edib. 300-dən 13 dəfə çox deyirsə, 300-ü 13-ə vururuq. Bu eləyir 3900. Deməli, 3900 sual işləyərdi. Xalid 4 həftədə cəmi neçə sual işlədi? Hamısını toplayacaq. Birinci həftə 100-dür. Üstə gəl. İkinci həftə 200-dür. Üstə gəl. Üçüncü həftə dedik ki 300-dür. Dördüncü həftədə 400-dür. Bunları toplayırıq. 100 ilə 200, 300, üstünə 300, 600, üstünə də 400, 1000. Bəli. 30 sualın sonuna gəldik, çatdıq. Monitoring altını da bitirdik. Ümid edirəm sizlər üçün faydalı oldu. Sağ olun, yeni videolarda görüşərik.